Səba Açıq Səhmdar Cəmiyyəti istehsalı və satışı dayandırıb. İqtisadiyyat azın əldə etdiyi məlumata görə bununla bağlı müvafiq qərar qəbul olunub. Şirkətdən cavab olaraq istehsalın və satışın dayandırılması faktı təsdiqlənib. Qeyd edilib ki, istehsal və satış avqustun 1-dən etibarən dayandırılıb və şirkətin özünə məxsus satış məntəqələri bağlanıb. Qərarın səbəbi açıqlanmayıb və hazırda şirkətin işçilərinin taleyi ilə bağlı məsələnin də sual altında olduğu vurğulanıb. Bəzi əməkdaşlar artıq şirkətdən ayrılıb, digərləri isə özlərinə yeni iş axtarışındadırlar. Məlumatda qeyd edilib. Qeyd edək ki, ölkə üzrə marketlərdə bir müddətdir Səbanın məhsullarına rast gəlinmir. Xatırladaq ki, Açıq Səhmdar Cəmiyyətinin digər broiler şirkətlərindən biri tərəfindən alındığı iddia olunur. 1997-ci ildə dövlət qeydiyyatına alınan Səba Açıq Səhmdar Cəmiyyətinin nizam-nəmə kapitalı 4,8 milyon manata yaxındır.